Növbəti gənc xanəndə Vüqar Əbilovdu mənim yanımda. Vüqar, axşamınız xeyir olsun. Siz də salamlayırıq. Siz nə ifa edəcəksiniz bugün, Vüqar? Axşamınız xeyir olsun. Mən də hər birinizi salamlayıram. Dəyərli münsifləriyyətimizi və bizə ekran qarşısından tamaşa edən tamaşaçılarımızı salamlayıram. İnşallah bugünləri dəşti muğamını ifa edəcəyim. Uğur olsun Vüqar sizə də. Buyurun səhnəyə. Cefa da
Mərhəbam, ey bəhri zatım, gövhəri yəkda nəsin, şəvmi və yəhdəddir cəmal, Fəkan pərvanəsi Thank you.
kəmtərim peymanəsin gözlərə sevdam eynən naləmin məst eylədin görmə meydana nəsimişdir nərgis məst Senin aşkın beni getirdiler. Ne
gece yaşım kol Bülbüller güller Saçakim seni sevdim Könül verdim ben Çektim seni sevdim Könül verdim ben böyle bir gözele Eşkimi tezele Şeyle dezele Könül verdim ben şeyle dezele Böyle bir gözele Eşkimi tezele Şeyle dezele ifasını eşittik. Ve elbette ki söz yine de münsiflerindi. Serdar Melim, buyurun. Vüqar hakkında söz demek bana hemşe hoştur. Bizim müsabıqa boyu özünü yetiştirdi. Güzel ifalar sergiledi. Ve hemşe de o öz ciddiliğiyle, mesuliyetiyle, okuduğu muğama münasibetiyle bizi de vaadar edilir ki biz onun ifasına hürmet edelim. Mumiyetle Vüqar o ifaçılardandır ki dinleyicini cəlb edilir. Dinleyicini vaadar edilir ki onu dinleyek, onun bize təqdim ettiği o gözelliklerden zövq alaq. Dəşti muğamı belki başka muğamlarımızla müsabiqədə bir kadar küçük dəstgahdır, küçük muğamdır. Lakin bunun içinde görün neçə dənə şöbələr getdi, küçük şöbələr ki, onları bir-birindən ayırmaq çox çətindir. Və hərdən çox təcrübəli musiqiçilər də bu incəliklərdən qaçırlar, göstərə bilmirlər. Lakin Vüqar gəncliyinə baxmayaraq bütün bunları göstərdi və çox incəliklə, məsuliyyətlə yanaşdı öz işinə və bir daha Ben qeyd edirəm ki, onun ifası məni münsifdən çox dinləyiciyə çevirdi və mən zövq aldım. Və 10 göstərirəm. 10 bal. Təşəkkür edirik Sərdar müəllim. Nəzakət xanım, buyurun.
Vüqar demek elə iştirakçıdır ki, mən onu qeyd edeyim ki, baxıram bu iki ay yarım, üç aya yaxındır, muğamlarımızın hamısını ifa edib, təkrarlığa yol verməyibdir. Maşallah olsun, elə ifaçılarımız var ki, məsəl üçün təkrar muğam ifa edibdir. Amma bu qar yadıma gəlmir. Dəsən Bayatı Şiraz oxumamısan. Oxumusan, onda maşallah olsun. Hamısına müraciət edibdir. Çox gözəl, mükəmməl şəkildə də ifa edibdir. Hisslərlə, duyğularla, tamaşaçılara ələ almaqla. Çox gözəl ifa eləmsən bu qar. Təbrik edirəm o baxımdan səni. Sən püxtələşmiş bir ifaçısısan onsuz da, onu deyim. Allah ruhun şad eləsin Əlbaba müəllimin. Təsniflərini də ifa elədim, çox gözəl, çox içdən ifa elədin. Sənin qiymətin təbii ki, ondur. Təşəkkür edirik. Nəzakət xanım da o balla qiymətləndirdi. Teyyib müəllim, buyurun. Vüqar həqiqətən də, doğrudan da bu üç ay boyunca elə ifalar göstərdi ki, elə onsuz da, yəni belə bir söz deyim, Vüqar həmişə çalışırdı elə usta ifalar ifa eləsin. Burada da göz qabağında biraz da inkişaf elədi. Əlbəttə ki, onun gözəl, çox gözəl müəllimi var. Mən onu salamlayıram. Respublikanın xalq artisti Səkinə xanım İsmailovanı salamlayıram. Bugün və keçən həftələrdə müəyyən səbəblərdən aramızda yoxdur, amma onu hazırlayan gözəl müəllimi var. Vüqar bugün yenə də həmişəki kimi az ifa olunan, az oxunan Dəşti muğamına deməli müraciət elədi. Dəşti muğamı kiçik həcmli muğama sayılsa da, amma çətin muğamdır. Çətinliyi nədədir? Onun xarakterindədir. Yəni o kədəri, o sızıltını, o məyusluğu deyim belə, kədəri verə bildi. Təsniflərini çox gözəl ifa elədi. Dəşti cidayı aydın məsələdir, o dəşti də var. Amma yəni proqramda olmayan şöbə güşələri ifa elədi. Zəminxarə yoxdur, Şahətayı və Mavərən Nəhər də elədi orada. Amma görün necə ustalıq nə elədi. Onun yaradıcılığından, deməli, yaradıcılığından irəli gəlir ki, o şöbələr, o güşələri saldı ora. Çox sağ ol, Vüqar, çox sağ ol. Həmişə demişəm, çox sağ ol, bu dəfə də deyirəm, çox sağ ol və sənə çox ürəklə bir 10 verirəm. Təşəkkür edirik, Teyyib müəllim. Mələk xanım, buyurun, sizə eşidək. Mən əvvəla bugün bizim müsabiqəmizin son günüdür. Mənsum müəllim bir çox təbriklər etdi, çox bizim sənətkarlarımızı xatırlatdı. Mən bugün bizim musiqi, Asəf Seynal adına musiqi kollecimizin rəhbəri Nazim müəllimi bugün Kazımovu deyərdim bizim bugün ziyalılarımızın arasındadır. Vamik Məmmədəliyev bugün buradadır. Bizim gözəl sənətkarlarımız Zakir Mirzəyev buradadır, Möhlət müəllim buradadır və müsabiqənin ilk günlərindən Hacı Əbdül hər zaman burada. Bizim gözəl aktyorumuz, sənətkarımız, rejissorumuz Hacı Əbdül hər zaman bizləndir. Mütləq, yəni biz Şamil müəllim, bəli, hər zaman Süleymanov, hər zaman öz incə kövrə hissləri ilə burada əyləşir və bu müsabiqədə hər zaman bizimlədir. Vüqara gəldikdə isə təkrar etmək istəmirəm. Təbii ki, həftədən həftəyə Vüqardan çox gözəl ifalar eşitdik və bugün də inanın ki, mən dəştini başlayanda biraz həyəcan keçirdim. Düşündüm ki, biraz yorğundur. Amma o elə professionallıqla bu dəştini ifa elədi ki, onun o yorğunluğu hiss olunmadı, inanın. Yəni, çünki biz Vüqarı çox gözəl tanıyırıq. Onun bilirik ki, hər zaman coşqu ilə belə oxuyar. Amma bugün elə ehtiyatla o dəştini ifa elədi ki, bu da onun professionallığından irəli gəldi. Onba. Təşəkkür edirik, Mələk xanım. Mənsum müəllim, buyurun.
Elbette ben müsabıqanın evvelini hatırlayacağım. Bu ifaçılar necə gergin, heyecanla oxuyurdular. Ama bugün sonuncu gün necə bunlar rahat oxuyurlar. Bir neçə ifası var ki bunların içinde. Artık ben bilirim ki onlar artık xanəndə olacaklar. Tabii ki her müsabıqada oxuyan xanəndə olmur. Çünkü onu herkes səbirlə sona kimi, çünkü əziyyətli bir işdir. Herkes onun əziyyətinə dözmür. Çünkü burada daha çox mənəvi zənginlik var, maddi yox. Kim ki bu muğamın fədakarıdırsa, onun vurğunudursa, onun məhəbbəti varsa, o sənətimizdə qalır və təbii ki, olur ustad Arif müəllim kimi bir sənətkar, bizim aqsaqqalımız kimi. Allah ona can sağlığı versin. Və Vüqar da o ifasalardandır ki, mən bilirəm ki, artıq Vüqar oxuyacaq. Və əsas budur ki, bu müsabiqə boyu əlbəttə ki, bunlar məcbur olaraq hər həftə oxuyurdular. Çünki öhdəlikləri vardı. Amma müsabiqə bitəndən sonra, bundan sonra başlayır bunların yaradıcılığı. Kim bundan sonra çalışacaqsa, o xanəndə olacaq. Bax, Vüqara mən inanıram ki, o xanəndə olacaq. On. Təşəkkür edirik, Mənsur müəllim. Arif müəllim, buyurun. Allah Vüqar hazır xanəndədir. Hər şeyi bilir, şöbələri bir-birinə gözəl bağlayır, əyağın verir, belə. Hazır xanəndədir. Səni gələk toya aparaq. Mən yox, aparanlar aparsın. Vakitlərinə. Oxumağı çox gözəldir, çox yaxşıdır. Yoxsa gedirsən, xəbərim yoxdur. Allah xeyir versin. Oğbal, təşəkkür edirik, Arif müəllim. İlqar müəllim, buyurun, sizi eşidəyik. Çox sağ ol, Vüqar. Orada bir gözəl beyt var idi. Nəsiminin təbii ki, hər beyti haqqında saat yarım danışmaq olar. Hələ yenə də nəsə qalar. Deyir ki, ta əbəd hüsnün önündə səcdəyi şükr eylərəm. Ta əbədiyyətdən üzü bu tərəfə mən sənin gözəlliyinin qarşısında bir şükür səcdəsi eləyirəm. Ta əbəd hüsnün önündə səcdəyi şükr eylərəm. Ey cəmalın Kəbə, sənsən küntəkənzin xanəsi. Yəni, küntəkəz, eşitmirsən yəqin məclislərdə ki, o məşhur hədis ki var, deyir, mən gizli bir xəzinə idim, yaratdım ki, tanınım. Yəni, indi müxtəlif cür şərh olunur. Və sənin gözəlliyin bir Kəbədir insanların diqqət mərkəzində olan. Və ona görə yaradılıb ki, Allahı biz tanıyaq. İndi onun incəlikləri çoxdur, çox dərinə getmək istəmirəm. Səcdəyi şükür də ona görədir ki, insan ümumiyyətlə bir gözəllik qarşısında olanda, arif insanla cahil insanın fərqi nədədir? Cahil insan istənilən bir gözəllik görəndə ona sahib olmaq istəyər. Yəni, mənimki olsun. Bu heyvanı bir instinktdir. Arif insan Allaha şükür eləyər o gözəlliyi yaratdığına görə. Çünki hər bir gözəllik, həqiqi gözəllikdən söhbət gedir bu. Allahın yaratdıqlarının bir növ gözəlliyinin nümunəsidir ki, Nəsimi də burada onun nəzərdə tutulur. Çox dərinə getmək istəmirəm. Əslində sizin sənətinizə aid eləmək istəyirdim bu fikri ki, bilirsən, siz hər biriniz insansınız, həyatda yaşayırsınız, eləyirsiniz. Amma gerək yaradasınız ki, tanınasınız. Yaradıcılıq ortaya qoyasınız ki, seviləsiniz. Yaradıcılıq ortaya qoyasınız ki, qəbul olunasınız. Bu baxımdan əslində hər bir insan özlüyündə müəyyən mənada kiçik də formada olsa özünü Allaha oxşatmağa çalışmalıdır. Yaradın ki, tanınasınız. Nəsiminin dediyi kimi, küntəkənizin xanəsi olasınız. Və mən təşəkkür edirəm ki, o yaradıb tanınanların içində sən ən qabaqda gedənlərdənsən. Təşəkkür edirəm. 10 bal. Təşəkkür edirik İlqar müəllim və Fərqanə xanım. 10 balla qiymətləndirdi Vüqarın ifasını. Ümumilikdə bugünkü ifasına görə Vüqar Əbülov Müsiflər Heyəti üzvləri tərəfindən 80 balla qiymətləndirilir. Təbrik edirik sizi, gözləmə otağına yola salırıq.